Aralıq dənizi pəhrizi ürək və metabolik xəstəliklər riskini azaldır. The Journal of Nutrition-da dərc edilən araşdırmada tədqiqatçılar bu pəhrizə riayət etmək, 2 və daha çox kardiometabolik xəstəliyinin inkişaf riski arasındakı əlaqəni araşdırıb. Tədqiqat göstərib ki, aralıq dənizi pəhrizi kardiometabolik xəstəliyi ilə yanaşı, xüsusən alimlər arasında yayılan bir çox xəstəliklərin də qarşısını alır. Araşdırma bu pəhrizin 10 il ərzində 0,67 və 15 il ərzində 0,80 dərəcə təhlükə göstəriciləri ilə qoruyucu təsirlərini tapıb. Qeyd edək ki, aralıq dənizi pəhrizi İtaliya, İspanya, Yunanistan və Fransanın cənubu kimi aralıq dənizi ölkələrində tətbiq olunan qidalanma sistemidir. O, asan və müxtəlif yeməkləri xüsusi həyat tərzi ilə birləşdirir. Yemək bişirmək, idman etmək və s. Pəhrizdə əsas üstünlük istənilən miqdarda meyvə və tərəvəzə, zeytun yağına, tam taxıllara, paxlılara və yağlı toxumlara verilir. Şəkər əvəzinə isə bal istifadə olunur. Bura həmçinin balıq, dəniz məhsulları, quş əti və az miqdarda qırmızı ətdə olan sağlam heyvan zülalları, həmçinin keçi və qoyun südü məhsulları daxildir. Pəhriz zamanı yeməklərdən əlavə gündə 1 stəkandan çox olmayaraq qırmızı şərab və gündə ən azı 6 stəkan su qəbul edilir. Vacib şərtlərdən biri də gündə 1800-dən 2500-ə qədər kalori itirmək şərti ilə fiziki fəaliyyətlə məşğul olmaqdır.